Akif Bey, bəzən hökumət rəsmiləri qeyd edirlər ki, məsələ əslində çox bəsitdir. Yəni bu mənada ki, Azərbaycan sərhədlərini bərpa etdikdən sonra zaten Xankəndi Azərbaycanın daxili ərazisi kimi beynəlxalq hüquq səviyyəsində tanınacaq və 5 ildən sonra da biz sülhməramlara çıxın gedin deyəcəyik. Onlar da çıxıb gedəcəklər. Xankəndi məsələsi bu qədər bəsit formada həll olunacaq. Razısınız mı bununla? Məsələ bu qədər sadədirmi? Yoxsa bu bizi, belə deyək də, buna aldanaraq zaman Bu məsələdə zaman itiririk. Nərgiz xanım, çox zaman itiririk. Mən yadınızdadır. Gedin deməklə sülhməramlar getməyəcək. İstər istəməz biz müqayisə edirik. O dövrdə də belə bir sadə, bəlkə təmizliyindən irəli gəlirik ki, oranı bağladı, buranı bağladıq, erməni bitəcəkdi məsələ. Yəni məsələ o sadə deyil. Bunun arxasında qüvvələr dayanır. Amerika oradan qalxır, Fransa buradan qalxır. Bu günlər biraz sakit dayanır. Sabahlar hansı mövqedə olacaqlar onlar? Bilmək olmur. Rusiya sabahlar hansı mövqedə olur? Bir günlər Rusiya özünü xilaskar kimi təqdim edir həmin regionda. Abidəsini qoyub da orada erməni uşağını xilas edibdi. Gör nədənsə əjdahanın ağzından haradan xilas edibdi. Yəni Putin yox, başqası hakimiyyətdə başqası ola bilər. Hakimiyyətə. Türkiyədə başqa bir rəhbər hakimiyyətə keçə bilər. Türkiyədə başqa bir rəhbər. Yəni vəziyyət dəyişə bilər. Dediyimiz tamamilə doğrudur ki, vəziyyət məqam bu günlər bizim xeyrimizədir. Bu məqamdan tam yararlanmalıyıq biz. Ermənistan bu saat belə bir təbliğat aparır ki, 5 il yox, daha çox qalmalıdır Rusiya, əbədi qalmalıdır. Ciddi şəkildə mövqeyi ortaya qoyurlar. Hökumət səviyyəsində, hakimiyyət səviyyəsində mövqeyi ortaya qoyurlar. Bu təsadüfi deyil. Bu Rusiyanın razılaşdırmış bir siyasətdir. Sabahlar, tutaq ki, orada Rus icması da yaradırlar. Bu Rusiyanın sülh məramları, Rusiya. Siz orada hansı məqsədlə, hansı niyyətlə Rus icması yaradırsınız? Nə ehtiyac var orada Rus icması yaratmağa? Orada Rus mu var mı? Rus əhalisi var mı orada? Rus dilli əhalisi var mı orada? Deməli Rusiyanın o biz bugünləri həmişə əhəmiyyət vermədiyimiz xırda məsələ sonra bizim üçün böyük problemə çevrilibdir. Bugün o sual qoyulmalıdır Rusiyanın rəhbərliyinin qarşısındakı nə ehtiyac var orada Rus icmasını yaratmağa? Sabahlar həmin Rus icmasının adından bir dənə məktub müraciət göndərəcəklər Rusiyanın prezidentinə, Putin olsun və ya başqası olsun ki, xahiş edir bizim təhlükəsizliyimizi təmin edəsiniz. Və salam. Onlar da girəcək, biz öz əhalimizi, öz vətəndaşlarımızı və yaxud o biri tərəfin deyək ki, ermənilərə də pasport verə bilərlər. Əl altdan ola bilər ki, gedir xəbərimiz yoxdur. Hərdən çıxır müəyyən məsələlər ortaya ki, oradakı ermənilərə Rusiya pasportu verirlər. Sabah o məsələ ortaya gələ bilər ki, Rusiyada, Rusiya ora çıxmaq üçün gəlməyibdir. Bunu hər kəs bilməlidir. Əlbəttə, o boyu dəziyyət çıxmaq üçün gəlməyibdir Rusiya ora. Bunu biz bilməliyik. 5 ildən sonra, ona görə də burada bizim xəttimiz nədən ibarətdir? Biz 5 ili gözləməli deyirik. Azərbaycan cəmiyyəti səviyyəsində də, dövlət səviyyəsində də məsələ qoyulmalıdır ki, məntiq də var qoyulacaq məsələnin içərisində ki, yəni Rusiya sülhməramları ən ağır vəziyyətdə gəldilər, tam düşmən vəziyyətində idik. İndi münasibətlər yavaş-yavaş normallaşır. Azərbaycan öz ərazilərinə nəzarət edə bilər. Ermənistan rəhbərliyi də bundan hesablaşır. Ona görə də Rus ordularının 5 il qalmasına ehtiyac yoxdur. Biz də mövqeyi qoymalıyıq ortaya. Bir il, il yarım qaldı, 2 il qaldı, bəsdir. Çox sağ ol. Çox sağ ol, getdiniz. Əgər razılaşmasalar, mən hesab edirəm ki, Azərbaycan müəyyən təzyiq formalarına əl atmalıdır.